Evza'i rahimahullah buyurur ki, Allah bir qövmə şər istəsə, onları mübahisə ilə məşğul edir və əməli tərk edirlər. Muhammed ibn Cafer rahimahullah buyurur ki, mübahisələri tərk edir. Çünki mübahisələr əməlləri puç edir. Həkəm ibn Üteybə Əl-Kufi rahimahullaha sual verirlər ki, insanların ən çox öz nəfsinə, havasına tabi olmağa səbəb nədir? O cavabında deyir ki, onları mübahisə etmələridir. Elhamdülillahi Rabbil Alemin ve salatu ve selamu ala eşrafil enbiya vel müselin Nebina Muhammedin ve ala alihi ve sahbihi ecma'in Rabbi şrahili sadri ve yessirli emri ve ahlil uqdata min lisani yefqahu qavli Allahümme allimna ma yenfa'na ve anfa'na bima allamtana ve zidna ilma Amma ba'd Allah'a hamdolsun ki Allah subhanahu wa ta'ala bizə bol-bol nemətlər verib. Bizi daim yad edir, bizi öz nəzərin bizim üzərimizdən çəkmir. Və bizi ruzi, övlad, ailə nemətləri ilə, ən böyük neməti olan hidayət neməti ilə nemətləndirir. Bunun üçün də biz daim Allahı yad eləməliyik ki, Allah subhanahu ta'ala da bizi bizim üzerimizde nəzərin çekmesin. Necə ki Allah subhanahu ta'ala Kur'an-ı Kerim'de buyurur ki Fəzkuruni əzkurukum Vəşkuruli vələ təkfurun Məni yad edin ki mən də sizi yad edin. Mənə şükr edin mənə qarşından körlük etməyin. İnsan Allahı yad edəndə asanlıq vaxtı, əmnəmanlıq vaxtı, sağlam vaxtı, boş vaxtında Allahı yad edəndə bunların əksi olan xəstəlik vaxtı, məşğuliyyət vaxtı, kasıblıq vaxtı, yəni əmnəmanlıq itən vaxtı Allah subhanahu taala onu yad edir. Yəni sıxıntısında onun sıxıntısına kömək eləyir. O xəstələndə ona yardım eləyir. İmtihanlar gələndə imtihandan onu qurtarır, ona kömək eləyir. Bu Allahın yadı ilə olur. Allahı yad etmək ilə, Allahı zikr etmək ilə olur. Allahın zikri də necə ki, uca Allah Quran-ı Kerimdə buyurur ki, "Vəzikrullahi əkbər." Allahın zikri, Allahı zikr etmək daha böyükdür. Allahı zikr etmək daha əfsərdir, daha böyükdür, daha əzəmətlidir. Sən Allahı zikr etdiyicə Allah subhanahu taala səni zikr edir, səni yad edir. Buna görə belə məclislərdə Allahın zikri olmadan keçilmək hər məclisimizi, yəni Allahın zikri olmadan keçilmək düzgün deyil. Elə məclislər olur ki, hər kəs zikr olunur. Öz haqqımızda danışırıq. Övladlarımız haqqında danışırıq, qardaşlarımız haqqında danışırıq, ümumi əhval ruhiyyə, qiymətlər barəsində danışırıq, onlar barəsində danışırıq. Amma görürsən ki, ya, ən böyük danışılası məsələ olan Allahı yad etmək, Allahı zikr etmək, Allah haqqında danışmaq yaddan çıxır. Yaddan çıxılan vaxtı da imtihanlar bizi gözləmədiyimiz yerdən gəlir. Özəl xəstəliklər gəlir gözləmədiyin yerdə, sınaqlar gəlir gözləmədiyin yerdə. Allahı nə qədər çox zikr eləsən, Allahı yad eləsən, asanlıq vaxtı, boş vaxtında Allahı yad eləsən, səni Allah subhanahu taala heç vaxt unutmaz. Və Allahı yad etmək üçün də mütləq hər bir söhbətimizi boş söhbətlərlə deyil, Allahın zikrinə döndərməliyik. Allahın zikri ilə eləməliyik. Çünki insan nə qədər boş-boş danışsa, ondan danışsa, bundan danışsa, özündən danışsa, qardaşdan danışsa, görürsən bunlar hamısı birinci növbədə vaxt itkisinə gedir. İkinci növbədə boş danışığa gedir. Üçüncü növbədə Allahın zikrini uzaqlaşdırır. Buna görə də Allah subhanahu wa ta'ala
Allah'ın zikri daha büyüktür deyir bizə. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də hədisində buyurur ki, Allah'a ən sevimli şəxs və qiyamət günü Allah'a ən yaxın olan şəxs əxlaqı ən gözəl olanlardır. Allah'ın ən nifrət etdiyi şəxs qiyamət günü Allah'a ən uzaq olan şəxslər isə fərfərun, yəni sərsərilər, boşboğazlar və mübahisə eləyənlər və danışanda təkəbürlü danışanlardır. Çoxlu mübahisə eləyənlər və danışanda boş danışanlardır. Danışanda təkəbürlü danışanlardır. Bu üç şəxs Allahın ən qəzəbinə gətirən şəxslərdir və Allah qiyamət günü də Allaha ən uzaq olan şəxslərdir. Görürsən, insanın boş danışması Allahın qəzəbinə aparan səbəb oldu. Çünki boş danışmağın əvəzində onu Allahın zikri ilə doldura bilərdi. Allahı yad etmək ilə doldura bilərdi. Allahın dini ilə doldura bilərdi. Amma boş danışmaq isə vaxtı elədiyibə görə və bu ondan özündən sonra gələn problemlərə görə Allaha ən qəzəbli əməllərdən oldu. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də hədisində buyurur ki, kişilərin Allaha ən qəzəbli olanı o kəsdir ki, onlar danışan vaxtı, mübahisə eləyən vaxtı, danışan vaxtı çoxlu mübahisə eləyirlər. Hər bir şeyi mübahisəyə çevirirlər, hər bir şeydə mübahisə çıxarırlar. Çoxlu münaqişə eləyirlər, hər bir xırda səbəbdə münaqişə eləyirlər. Ona görə də Əbu Umamə radiyallahu anhdan gələn hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, insanlar hidayət üzərində olduqdan sonra onları zəlalətə aparan yeganə səbəb mübahisə oldu. Yeganə səbəb mübahisə oldu. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem Allahın bu ayəsini oxuyur. Mə darabuhu ləkə illə cədələ, bəlhum qovmun xasimun. Onlar səninlə, sənə misal çəkən vaxtı yalnız hüccətləşmək üçün, mübahisə etmək üçün misallar çəkdilər. Əksinə onlar mübahisə edən, hüccətləşən qövmdürlər. Allah subhanət alan bu ayəsin misal çəkərək deyir ki, yəni insanlar hidayətə gəldikdən sonra onlar zəlalətə mübahisənin üzərində düşdülər. Çünki mübahisə etdikcə insan qəlbinə kin düşür. İnsan özünü haqlı sayır. İnsan özündən razı olur və çoxlu bəlalar düşür. Və insan mübahisə etdikcə havasına tabi olur. Mübahisə edir, elə bilir, özü haqdır. Və başlayır öz havasına tabi olmağa. Və mübahisə etdikcə qarşındakına da zülm eləyə bilirsən. Və özün də zülümkar biri olursan. Ona görə də İbn Abbas radiyallahu anh buyurur ki, bir kişiyə zülm olaraq kifayətdir ki, o mübahisə eləyən vaxt düşmənçilə geçsin. Və bir kişiyə günah olaraq kifayətdir ki, o çoxlu mübahisə etsin. Günah olaraq kifayətdir. Mübahisə etməkdən çünki böyük fəsadlar araya gəlir. Ona görə də İbn Əbi Ziyad rahimehullah buyurur ki, mübahisə elə bir şey olmayıb ki, mübahisə səbəbi ilə bir iş düzəlsin, başqa mübahisə gəlib onu yıxmasın. Yəni, o bilsin, hansısa bir məsələdə mübahisə elə, nəsə bir şey ortaya çıx. Amma bil ki, mütləq başqa bir mübahisə onu yıxacaq. Çünki mübahisə heç vaxt insana xeyir gətirmir. Çünki Əvzəi rahimehullah buyurur ki, Allah bir qövmə şər istəsə, onları mübahisə ilə mübahisə etməyi onlara izam eləyər. Yəni, onlar mübahisə ilə məşğul olarlar və əməli tərk eləyərlər. Görürsən, fikir ver, mübahisə eləyir insan, mübahisə eləyir, ancaq mübahisə eləyir. Başqa bir şey yoxdur. Hara getdi, başlayır mübahisə eləməyə, münaqişə eləməyə, dalaşmağa. Amma görürsən, əmələ gəldikdə bir əməli yoxdur.
bir hayır emel olmuyor. Çünkü Allah subhanahu teala ona hayır istemiyor. Hayır istemiyor. Ona Allah subhanahu teala şer isteyip ki o mübahise ile yüklenir. Emel terk edeyim. Emeli terk edeyim. Böylece de alimlerden Muhammed bin Cafer rahimahullah buyurur ki mübahiseleri terk ediyor. Çünkü mübahiseler emelleri puç edir. Çünkü emel eləməyə səni imkan vermir. Həkəm ibn-i Üteybə Əl-Kufi rahiməhullaha sual verirlər ki, insanların ən çox öz nəfsinə, havasına tabi olmağa səbəb nədir? O cavabında deyir ki, onları mübahisə etmələridir. Ona görə də Muhammed ibn-i Ali ibn Hüseyin radiyallahu anhu buyurur ki, bu mübahisələr insanın dinini zəiflətir. Və bu da İnsanların arasında, insanların qəlblərində bir-birinə qarşı düşmənçilik yaradır mübahisə etmək. Və ən qorxulusu da ki, mübahisə eləyən vaxtı insan bilir ki, bu mübahisədə bu haq deyil, bu batildir, onun üzərində mübahisə eləyir. Bildiyi halda Peyğəmbər sallallahu əleyhi və səlləm də bu barədə buyurur ki, kim batil üzərində mübahisə eləyərsə və özü də bilir ki, bu batildir, o mübahisədən ayrılana kimi Allahın qəzəbi onun üzərinə olar. Allah qorusun. Yəni, bilir ki, batildir, o mübahisə eləyir. O mübahisədən geri durana kimi Allahın qəzəbi onun üzərinə olar. Çox təhlükəli məsələdir. Bunun əksi olaraq, haqlı olaraq mübahisədən çəkilən, geri duranlar isə Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində buyurur ki, cənnətin qırağında, yəni kim haqlı olduğu halda mübahisəni tərk edərsə, onun üçün cənnətin qırağında ev tikilməyini mən zəmanət verirəm. Kim zarafatla olsa belə yalanı tərk edərsə, onun üçün cənnətin ortasında ev tikiləcəyinə zəmanət verirəm. Peyğəmbər sallallahu əleyhi və səlləm vədidir. Və kim cənnətin ən yüksək kimin əxlaqı gözə olarsa ona cənnətin ən uca məqamında yer ev tikiləcəyinə zəmanət verirəm. Məsələn, insan haqlı olsa belə sən din istəyirsənsə, Allahın dinini istəyirsənsə mübahisəni Allah üçün tərk elə. Haqlısansa haqlı olduğun halda sən tərk etməyi mübahisəni sənin üçün daha xeyirlidir, daha da savab yazılır. Çünki sən mübahisə eləyən vaxtı özü haq saysın, o batil olsa o ən təhlükəlidir. Allahın qəzəbi olub üzərinə olar. Haqlısansa onu tərk etməyində sənin üçün dərəcə yüksəldir. Həm Allah qatında, həm insanlar qatında. Ona görə insan özü ilə məşğul olmalıdır ki, ona fayda versin. Özü ilə məşğul, özü ilə işləməlidir, özü ilə Rəbbinin arasını düzəltməlidir ki, ona əməlləri fayda versin. Yoxsa onun Allah elə bir şeylərlə məşğul olar ki, o ona fayda vermir bu mübahisələrlə. O ona fayda vermir. O mübahisələr əksinə onu Allaha ibadət etməkdən, Allah üçün xeyirli əməl etməklərdən uzaq saxlayır. Baxın, Peyğəmbər sallallahu əleyhi və səlləmin əmri idi Uhud döyüşündə döyüşənlərə, dağda olan oxçulara, onları yerləşdirmişdi onlar. Onlar Peyğəmbər sallallahu əleyhi və səlləmin əmrindən çıxdılar bəziləri. Hətta orada bəziləri dedi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm əmr edib bizə tərk eləyin. Hətta orada da mübahisə elədilər. Bəziləri dedi ki, yox, biz artıq qələbə çalmışıq, biz düşməliyik. Amma Peyğəmbər sallallahu əleyhi və səlləmin əmri nə idi onlara? Əmri o idi ki, bu dağı görürsünüz ki, bizim ətimizi tikə-tikə doğrayırlar, yenə də tərk etməyəcəksiniz. Əmri idi. Buna baxmayaraq, yenə də tərk etdilər. Peyğəmbər sallallahu əleyhi və səlləm əmrindən çıxdığına görə, Allah subhanahu taala onların qələbəsini məğlubiyyəti çevirdi. Məğlub oldular. Qalib olduqları halda məğlub oldular. Qalib idilər, artıq onlar qaçırdılar, gedirdilər. Amma Peyğəmbər sallallahu əleyhi və səlləm əmrindən çıxdılar, Peyğəmbərin əmrin mübahisəyə qoyduğuna görə, yəni bir-birləri də mübahisə etdilər ki, yox, tərk eləməyin dedilər,
Peygamberin emri de o birisiler dedi ki yok artık galip gelmişik. Ve ilacı da Ömer radiyallahu anh'dan geliyor ki Abubakır radiyallahu anh'ıyla bir gün mübahise edirlər. Aralarında xırda söz düşür. Ve Abubakır radiyallahu anh'ı Abubakır radiyallahu anh'ı gelir Ömer'den üzr istemeye. Ömer radiyallahu anh'ı üzün çöndürüp gedir. Girir evine. Abubakır radiyallahu anh'ı ağlaya ağlaya gedir. Ve Ömer radiyallahu anh'ı bilir ki səhv etdi, mübahisələ səhv etdi birbaşa. Çünkü sahabelerin tabiçiliği, sünnəyə tabiçiliği, itayeti, Peygamberə itayeti, haqqı qəbul etməkləri birbaşa idi. Səhvin bildi, birbaşa geri dönürdülər. Bildi ki, səhv eləyib, birbaşa çıxdı evindən, getdi Abubakır radiyallahu anh'ın evindən. Onu orada tapmadı. Bildi ki, evdə yoxdursa, Peygamber sallallahu aleyhi ve sellem yanında olacaq. Getdi Peygamber sallallahu aleyhi ve sellem yanına. Ve gördü ki, Abubakır radiyallahu anh'ın oradadır. Peygamber sallallahu aleyhi ve sellem Ömer radiyallahu anh'ın dönüb deyir ki, siz mənə qarşı çıxan vaxtı Abubakır radiyallahu anh məni təsdiqlədi. Məni tək qoyan vaxtı yalnız o mənə iman getirdi. Sizdən bir dənə mənə o iman getirdi. Hamınız məni yalan sayan vaxtı o məni təsdiqlədi. O məni sözümü doğru saldı. Siz bunu belə bir şəxsi incidirsiniz. Adi xırda bir mübahisə nəticəsi ilə o cür səhabələr arasında belə bir an yaşandı. Belə bir Peyğəmbər sallallahu aleyhi ve sellemin qəzəbinə səbəb oldu. Xırda bir mübahisə idi. Ona görə mübahisələr heç vaxt xeyir getirmeyecek. Heç vaxt daim çalışmaq lazımdır ki, mübahisəli məsələni bırak. Allah üçün bırak o məsələni, tərk elə. Haqlı olsun, savabın olacaq. Haqsız olsun belə, sən mübahisədən qaçmış olacaqsın. Allahın qəzəbindən qurtulmuş olacaqsın. Allah bizi eşit faydalılar desin, bizim günahlarımızı bağışlasın. Bizi xeyir əməllərə müvəffəq eləsin. Bizi məşğul edən pis əməlləri uzaqlaşdırsın. Bizi haqqı eşitib ona tabi olanlarda etsin. Batili eşitib ondan uzaq duranlarda etsin. Subhanakallahu bihamdik və əşhədu an la ilaha illa ent və əstəğfiruka və ətubu ilayk. Allah sizdən razı olsun.